Anadolu Agentliyinin Türkiyə Əməkdaşlıq və Koordinasiya Agentliyinin Türkiyə Polis Akademiyasının və Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyinin birgə təşkilatçılığı ilə Ankara'da müharibə dövründə jurnalistika mövzusunda təlimləri davam edir. Təlimlərin 4-cü günündə iştirakçılara müharibədə düşmənlə əlbəyaxa mübarizə üzrə əyani və praktiki tədris olunub. Hiçbir şey yaramaz. Onun dışında bu gaz maskesinin bir litresinin özelliği şudur. Avqustun 20-sinə dək davam edəcək təlimlərə Azərbaycandan 24 jurnalist qatılıb. Təlimlərin məqsədi jurnalistlərin müharibə, təbii fəlakətlər, böhran və fövqəladə vəziyyətlər zamanı peşəkarlığının artırılmasıdır. Ankara Çelik Kuvvet Eğitim Bir Amiri Komiser Serhat Yiğiter. Biz tüm Türkiye'de ve dünyada birçok yerde bu tür eğitimleri veriyoruz. Çelik Kuvvet temel eğitimi, gaz kurslarımız ve diğer zırhlı araç kurslarını biz takip ediyoruz. Ankara ve Türkiye olarak da bu konuda çok yolunu düşünüyoruz. Yani dünyaya baktığımızda biz tüm Çelik Kuvvetleri inceliyoruz ve bu konuda kendimizi her zaman daha iyi, daha savunmaya hazır şekilde ve mühimmatlarımızı geliştirerek buna devam ediyoruz. Azerbaycan gibi ülkelere bu eğitimleri verdik. Grup çok iyiydi. Ellerine kollarına sağlık. Gaza maruz kaldılar. Etkisini görsün, tanısın, bilsinler istedik. Zaten amacımız oydu. Gayet güzel, verimli bir eğitim oldu. Herkesin eline koluna sağlık. Dilimiz döndüğünce biz de fayda sağlamaya çalıştık. Teşekkür ederim. Derslerin 60% praktik hissedən ibarət olacak. Bununla yanaşı, media nümayəndələri riskli bölgelerde təşkil olunacak təlimlere de katılacaklar. Köşelerde güvenli bölgelere katılacaklar. Təlimləri uğurla başa vuran jurnalistlər beynəlxalq səviyyədə tanınan hərbi jurnalistika sertifikatı ilə təltif olunacaqlar. Anadolu Agentliyinin Xəbər Akademiyası tərəfindən 2012-ci ildən indiyə də təşkil edilən təlimlərdə 118-i əcnəbi olmaqla 327 media nümayəndəsi qatılıb. Cabir Məmmədov, Səs TV.